Hörmətli izləyicilər, Ermənistan prinsipiyl seçim qarşısında qalıb. Sonuncu Brüssel görüşündən sonra rəsmi İrvanın seçim etməsi artıq məcburi xarakter daşıyır. İndi Paşinyan hakimiyyəti sizsizə yeni yol xəritəsinin mümkün nəticələrini hesablaşmaqla məşğuldur. Mənim də qeyd etdiyim ki, rəsmi iravan üçün olduqca ağır və təhlükəli mərhələdir. Paşinyan hakimiyyətinin qarşısında cəmzi 2 seçim var. Üstəlik hər iki seçim müəyyən risklər daşıyır və bu baxımdan rəsmi iravan doğru seçim üçün siyasi iradə nümayiş etdirmək barədə də düşünmək məcburiyyətindədir. Məcəlondadır ki, iflasa uğramış Erməni xəyalları Ermənistan cəmiyyətində həm də populyar olaraq qalmaqdadır. Onların reallaşdırılması üçün Ermənistanın nə hərbi, siyasi və maliyyə iqtisadi resursları, nə də son vaxtlara qədər himayəsinə verdiş etdiyi müttəfiqləri qalmayıb. Yəni 44 günlük savaşda öz əhəmiyyətini itirmiş erməni xəyalları indi Ermənistanın gələcək taleyini təhdid edən ən ciddi təhlükədir. Ancaq Ermənistan cəmiyyətində öz siyasi mövqelərini möhkəmləndirmək baxımından paşinyan hakimiyyəti üçün erməni xəyallarına bağlı seçim etmək daha sərfəldir. Çünki bu halda baş nazir Nikol Paşinyan onu təslimçilikdə suçlayan radikal revanşist erməni müxalifətini tamamilə təcilə etmiş olacaq. Daha güzəşsiz mövqe tutmaqla Ermənistanın 30 il ərzində yürütdüyü işğalçıq hərbi-siyasi xəttini davam etdirmiş kimi görünəcək. Təbii ki, bu Paşinyan hakimiyyətinin özəl siyasi maraqlarına cavab versə də, geosiyasi uğur vəd etmir, əksinə Ermənistanın gələcək taleyini real təhlükə altına sala bilər. Çünki rəsmi Bakı daha Ermənistanın kaprizləri və sülh prosesinin uzadılmasına hesablanmış hərbi siyasi təxribatlarla səbr eləməyə niyyətində deyil. Azərbaycan rəsmirvanın hərbi siyasi təxribatlarına hər an sərt reaksiya verməyə hazır olduğunu qətiyən yüngizlətmir və bu zəyif Ermənistan üçün növbəti hərbi məğlubiyyət hətta xəritədən silinmə perspektivi vəd edir. Ona görə də Paşinyan hakimiyyəti üçün ikinci seçim variantı yeganə çıxış yolu kimi görünür. Yəni rəsmirvan Ermənistanın mövcudluğunu qorumaq ökməndən Azərbaycanla sülh prosesini davam etdirmək məcburiyyətindədir. Yalnız bu halda Ermənistan növbəti savaştan yayınə və öz mövcudluğunu qoruyub inkişaf mərhələsinə keçə bilər. Təbii ki, Paşinyan hakimiyyətinin sülh prosesinə yönəlik seçim etmək meylləri Ermənistan cəmiyyətində xəyanət kimi dəyərləndirilir. Radikal revanşist Erməni müxalifəti Paşinyan hakimiyyətinin devrilməsinə yönəlik cəhdlər və çağırışlar eləyir. Yəni sülh prosesinin seçilməsi Paşinyan hakimiyyətinə yönəlik rarə müqaviməti ciddi şəkildə gücləndirir. Belə anlaşılır ki, Rəsmirəvanın seçə biləcəyi hər iki variant Paşinyan hakimiyyəti üçün real təhlükə vəd edir. Birinci variant zəif və təklənmiş Ermənistana yeni dağıdıcı müharibə və Azərbaycanın hərbi gücü qarşısında diz çökmək perspektivi vəd edir. İkinci variantın seçiləcəyi təqdirdəsə, Paşinyan hakimiyyəti müəyyən müddət Ermənistan daxilində ciddi müqavimətlə hətta siyasi-ictimai xaosla üzləşə bilər. Ancaq Rəsmirəvan istənilən halda ikinci variantı sülh prosesini seçmək məcburiyyətindədir. Ermənistanda nəşr olunan Həraparaq qəzetinin yaydığı son məlumat da bunu təsdiqləyir. Ermənistan baş naziri Nikol Paşinyan deputatlara bildirib ki, bu ilin sonuna qədər Azərbaycanla sülh sazişi imzalanmalıdır. Onda qeyd eləyim ki, Hraparakın yaydığı bu məlumatın doğru ola biləcəyi qətiyən istisna deyil. Digər tərəfdən Azərbaycan prezidenti İlham Əliyevdə Brüssel görüşündən sonra verdiyi açıqlamada yaxın aylarda sülh sazişinin imzalanı biləcəyini vurğulamışdı. Bütün bunlar onu göstərir ki, Azərbaycan və Ermənistan arasında başladılmış sülh danışıqları prosesi artıq həll edici mərhələyə yaxınlaşıb. İndi əsas məsələ Paşinyan hakimiyyətinin Ermənistan cəmiyyətinin müqavimətinə tab gətirməsi və siyasi iradə nümayişinə cəzalandırmaqdır etməzdə və bu məsələdə artıq əsas hədəvə çevrələrən Rəsm İranın kənar müdaxilələrə, xüsusilə də Rusiyanın təzyiqlərinə qarşı duruş gətirməsi də olduqca vacib faktırdır. Hörmətli izləyicilər, Ermənistan xarici işlər naziri Ararat Mirzoyandan sonra Müdafiə naziri Sureyen Papigyan da Amerikayə gedib. Ermənistandan Amerikaya sıxlaşan səfərlər üstəgəl Vaşinqtonun İrəvandaqı diplomatlarının sayını artırması o ehtimalı yaradır ki, Ağ Ev bu ölkəni Rusiyanın təsir dairəsindən çıxarmaq üçün hərəkətə keçib. Politoloq Fikrət Sədiqov deyir ki, Paşinyan 2018-ci ildə hakimiyyətə gələndə Avropa İttifaqı və NATO-ya üzvlüyü ilə bağlı gürültülü bəyanatlarla çıxış edib, amma bunların hamısı pıça çıxdı. Çünki Cümeyə müddətindən sonra başa düşdü ki, Ermənistan Rusiyanın boyunduruğundan çıxa bilməyəcək. Son hadisələr də bunu sübuta etirdi. Rusiya Ermənistanı müdafiə eləmədi. Azad Vətəndaş Ermənilərin xarici ölkələrdəki diaspor təşkilatlarının rəhbər şəxsləri və nümayəndələri Rusiyanı təhqir edirlər. Onlar bildirirlər ki, Rusiya müharibədə Ermənistana kömək göstərmədi, baş verənlərə göz yumdu və s. Ermənistan Qərb ilə Rusiya arasında çabalayır. Ermənistan görür ki, Rusiyanın başı Ukrayna da qarışıb. Bundan istifadə edərək Qərbdəki mövqeylərini gücləndirsin. Bu addımlar da rəsmi səfərlərdən müəyyən razılaşmalardan başlayır. Hər halda Ermənistanın qərbdəki bu anlaşmaları Azərbaycana təhlükə yaratmayacaq. Əgər söhbət Rusiyadan gedirsə, o büdcətlərə qarşı hər şey eləyə bilər. Ermənistanın Rusiyadan enerji asılılığı var. Bütün dəmir yol şəbəkəsi də rusların əlindədir. Rusiyanın Ermənistana qarşı hərbi, siyasi və iqtisadi təsir bıçaqları kifayət qədər çoxdur. Bu bıçaqlardan Ermənistana qarşı istifadə edə bilər. Maraqlıdır ki, Avropa Birliyi bölgə ilə bağlı proqestdə birləşdirici rolda göründüyü halda, Amerikada bir o qədər pozuldu təsir bağışlayır. Məsələn, Ukrayna, Gürcüstan və digər məsələlərə yanaşmada müttəfiqliyə elyən Avropa Birliyi və Amerika niyə bura gələndə fikir ayrılığına düşürlər axı? Əlbəttə Avropa İttifaqı və Amerika partnyor və müttəfiqdir. Onların bir çox xarici siyasət prioritetləri üst-üstə düşür. Bu bir reallıqdır. Amma görünür bir sıra məsələlərlə bağlı onların fərqli fikirləri də var. Amerika özünü Super Dövlət sayaraq hesab eləyir ki, onun buradakı müəyyən addımları Avropa İttifaqından üstün olmalıdır. Fikirlərin ki, Amerikada da Minsk qrupu ilə bağlı rəsmi bəyanatlar verir, dövlət katibi həm də diplomatı həmsədir təyin eləyir. Amma Avropa İttifaqı Amerikadan fərqli olaraq daha yumşaq mövqeydə dayanır. Şarıl Mişelin vasitəçiliyi ilə Brüsseldə görüşlər keçirilir. Şarıl Mişel Azərbaycana kifayət qədər loyal və normal münasibət bəsləyir. Fərqli yanaşmalar göstərir ki, Avropa İttifaqının enerji baxımından Azərbaycandan asılılığı daha çoxdur. Təbii ki, Brüssel Azərbaycanın Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında bütünə nəzər alır və bununla irəli gələn addımlar atır. Ümumiyyətlə Azərbaycan Ermənistanın bu ziddiyyətli davranışlarını nə qədər dözəcək? Həssinə biz onların heç bir hərəkətinə dözmürük. Hər bir addımlarına adekvat cavab veririk. Kəlbəcər və sərhədin digər istiqamətlərindəki təxribatların heç biri cavabsız qalmayıb. Onlar bir təxribat öyrədirlərsə, biz buna beş qat cavab veririk. Həm diplomatik, həm də hərbi müstəvidə bütün təxribatlar cavabsız qalmır. Eyni zamanda rəsmi bəyanatlar səviyyəsində öz xəbərdarlığımızı çatdırırıq. Düşünmürəm ki, sülh sazi təkcə Azərbaycanın lazımdır. Bunda Ermənlər özləri maraqlı olmalıdılar, çünki qapalı bir vəziyyətdə yaşayırlar. Ermənistan Türk yanan danışıqlara başlasa da, hələ real nəticəyə gəlib çatmayıb. Azərbaycanla Türkiyə onlara əl uzadır, ali cənablıq nümayiş etdirir. Əslində bunda onların özləri maraqlı olmalıdılar. Süz sazişinin yaxın gələcəkdə imzalanacağını düşünmürəm. Amma Ermənistan özünü sivil dövlət kimi aparsa və təqribatlarla məşğul olmasa, təbii ki, süz sazişini nəinki ilin ağrına, hətta bundan da tez imzalamaq olar. Biz süzdə maraqlıyıq. Amma Ermənistan süz sazişinin imzalanmasından eləcə də Zəngəzur dəhlizinin açılmasında bizdən də maraqlı olmalıdır. Statın sonu. Dəyərliz izləyicilər, Azərbaycanın Laçın şəhəri həmçinin Zabuq və Sus kəndlərinə nəzarəti ələ almasından sonra panik ahvalda olan ermənilər arasında çaşqınlıq yaranıb. Musavat.com erməni mətbuatına istinad edən bildirir ki, Qaraqabğ erməniləri tezliklə Xocalı şəhərinin və Şuşanın Malabəli kəndinin də boşaldılaraq Azərbaycana təhvir veriləcəyi barədə məlumatlardan şoka düşüblər. Qaraqabğdakı oyuncaq rejiminin rəsmiləri buradakı gəlmələri sakitləşdirməkdən ötürü hərəkətə keçib. Edilədim ki, bundan əvvəl də Azərbaycanın az sonra bayrağımızı ucaltdığı məntəqələrlə bağlı bənzər məlumatlar yayılarkən, separatçılar yerli əhalini narahat olmamağa çağırmışdılar. Erməni janinlər anlayırlar ki, xocal Azərbaycan üçün olmazsa olmazdır və Azərbaycanlıların soyqırıma məruz qaldığı ərazinin ermənilərdən təmizlənməsi mütləqdir. Sadəcə prosesi uzatmağa çalışırlar, amma əbəs yerə.